budur ki, videomuza keçməzdən əvvəl kanalımıza abunə olmağı, bəyənməyi və bildiriş butonunu açıq saxlamağı unutmayın. Hər kəsə öncədən təşəkkür. Hazırda dərin özüllər zavodunda 5000-ə yaxın insan çalışır. Qafqaz Info xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev ASTV-yə müsahibəsində deyib. Dövlət başçısı bildirib ki, bu nəhəng qurğunun və digər layihələrdə istifadə olunan qurğuların tikintisi burada məşğulluğu tam təmin edir. Mən indi maraqlandım, məlumat verildi ki, burada işləyənlərin orta əmək haqqı təqribən 1200-1500 manat ətrafındadır və çox böyük peşəkarlıq tələb edən bir məsələdir. Ona görə bu qurğu bir daha bizim qüdrətimizi göstərir. Bu sırf Azərbaycan istehsalıdır və Azərbaycan dövlətinə, Azərbaycan xalqına xidmət edəcəkdir. İzlədiyiniz üçün təşəkkürlər.